<coughs> Bəzən insan həyatda gündəlik qayğıları ilə məşğul olur və mühüm şeyləri yaddan çıxardır. Bu insana xas xüsusiyyətdir. İnsanın gündəlik fəaliyyəti müəyyən xırda məqsədlərə çatmaq üçündür. İnsan mətləb adətən hər gün nə ilə məşğul olur, hansısa bir məqsədə çatmaq üçün çalışır və maneələri ardan aparır. İnsanın həyatı budur, bir məqsədə çatmaq yolunda çalışmaq və o məqsədə çatmağın yolunda olan maneələri aradan aparmaq. Məsələn biri ev təmir eləyir, ki, məsələn deyirəm, icarəyə versin, sonra ondan təmin eləsin özünü. Biri hazırlığa gedir ki, bilib bilisizliyi, elimsizliyi mənasından aradan aparsın, universitetə qəbul olsun. Da mən buna misal çəkməyə ehtiyac yoxdur. gündəlik qayğılarımız var. Müxtəlif-müxtəlif işlərindən gündə biz məşğul oluruq. Və bəzən də bu gündəlik xırda məşğuliyyətlər, bəzən yox heç çox vaxt, çox vaxt. Burada oturanların bir çoxuna bu aiddir. Heç kəs yaxısını kənara çəkməsin bu məsələdə. Yəni bir çox hallarda bu xırda məsələlər bizi ciddi məsələlərdən yayındırır unutdurur bizə. İnsanın o qədər başı qarışır xırda məsələlərə. Xırda məsələ mən nə edirəm, təbi məsələlər. Yəni həyatda hamımızın gördüyümüz işlərə. İnsan öz halından xəbərsiz olur. O insanlar ki öz halından xəbərsizdir, adətən məsələn idman eləməyiş, məsələn. Yaxud da velətiyə məsələn istirahətlərinə vaxt ayırmır və yaxud da ən mühüm olanı budur ki öz ruhi vəziyyətlərinə diqqət eləmirlər. Yəni insan insanın böyük nöqsanlarından biri budur ki xırdə işlərə başı qarışır, öz halını yaddan çıxardır, öz vəziyyətini unutdur. Böyük insanların bizdən fərqi budur ki, onlar heç bir zaman öz hallarını yaddan çıxartmırlar. Həmişə öz hallarının keşiyindədirlər. Böyük insanlara xas xüsusiyyətdir. Onların qəribə böyük insanların həyatını mütalləəliyin, adam təəccüblənir. Hamızın dilimiz qısadır deyə, ona görə adamla bu mövzularda danışmaq çətindir baxırsan görürsən bir dənə proqram tərtib eləyib saat dəqiqliyi ilə onu icra eləyir. Yəni işinin çoxluğuna azlığına baxmayaraq o proqramını dəqiq icra eləyir. Diqqəti öz halındadır. Öz halının keşindədir. İş, güc, xırda xırş işlər onu məqsəbdən uzaqlaşdırmır. Amma biz belə deyilik. Biz öz gündəlik işlərimizə qaşbaşımız qarışır. Axşam ayılırıq ki, gün keçdi. Məsələn, ancaq e, namaz qılıırıq, oruç tuturuq e, və otomatik. Halımız necədir, vəziyyətimiz necədir, bu şey biz tez-tez yaddan çıxardırıq. Qaf qəflət də oluruq, unuduruq. Yəni ən böyüklərdən misal çəkin, alimlərin indi yaşayan alimlərə qədər. Görsən ki, iş çoxaldıqca fərqi yoxdur. Öz gündəlik proqramını pozmur, dəyişdir eləmir. Badr döyüşünün lərfəsidir. 313 müsəlmandan 10 minlərlə müshrük üzəyə dayanıb döyüşə alacaq. Sahabələr dey peyğəmbər dayanıb rahat ağzının altında namazını qılır. İba Müstəhab ibadətlərdən danışır. Hansı hər gün ki, hansı əməllər eləyirdi, o əməlləri tərk eləmir. Ay yota döyüşdür, bu gün iş çoxdur, bu qalsın, belə yox. Çünki halının keşindədir. Vəziyyətini nəzarətdə saxlayır işə qərq olmur, proseslərə qərq olmur. Prosesin fövqündə dayanıb o işləri icra eləyir. Halını qoruyaraq o işləri icra eləyir. Mühüm olan mənəvi vəziyyətdir bunu unutmur, yaddan çıxartmır. Bu böyük insanlara xas xüsusiyyətdir. İnsan elə yaranılıb ki, mən keçən dəfə bu hədisi dedim. Mamsadiq əleyhissalam buyurur ki, əgər aclıq hissi insanda olmasa idi, insanın başı o qədər qarışardı ki, o qədər yeməzdölərdi. Yəni bu aclıq insanı rahat elir, onun rahatçılığıdır ki, aparır onu yemək yeməyə. Yəni insan belə bir varlıqdır ki, o qədər başı qarışır, lazımsız, bəzən də lazımlı amma kiçik əhəmiyyətli işlərə başı qarışır, əsas məsələləri yaddan çıxardır. İndi yemək özündən xəbər verir ki, açam. Çərtdən bir səs deyir də adam açam, gəl otur yemək ye. Amma axı mənəviyyat belədir. Mənəviyyatın fəryadını heç adam eşitmir. Yemək kim özünü bildirmir. Yemək kim özünü bildirmir? İnsanın başı başı qarışır. O fəryadı eşitmir, halını qoruya bilmir, qərq olur, xarab eləyir öz ruhunu işlər onu uzaqlaşdırır. İşlər onun başına o qədər qatır ki, öz halını yaddan çıxardır. Məsələn biz Ramazan ayında Quran oxuyurduq hamımız. İndi mən sual versəm, ki, Ramazan ayı çıxıb neçə vərəq Quran oxumusuz? Yəqin çoxunuz başınızı aşağı salacaqsınız. Elə bil ki, Quran Ramazan ayına aidd idi, da məsələn. İndi deyir də məsələn gündəlik işlər başımızı qarışdırır. Bizim gündəlik bir proqramımız olmalıdır da məsələn. Biz o halı qorumaq üçün məsələn mən gündə 1 vərəq Quran oxuyacağam, 2 vərəq Quran oxuyacağam məsələn. onu insan ondan gerek gafil olmasın. Bazen dini işler başımızı katır, dini adlandırdığımız işler, özümüzü unudurur. Bazen insan dini iş vasıtasıyla harap olur. Bir insanlar var, içtimai faaliyet, oraya kaçır, oraya ama öz alından habersizdir. Ki onu hidayet edilir, bunu hidayet eder. Özünü hidayet edilen lazımdır. Öz halını korumur. Ben bunu demişen bir alim var idi, tanıyorsunuz alimi, böyük alimlerden biridir. gəncliyində dey minbərə çıxırdı, xutbə oxuyurdu, moiz elirdi. Bunun moizəsi Fövqalda gözəl alındı. Fövqalda gözəl, yəni dillər əzmər oldu qısa zamanda. Hamı bundan danışır ki, nə gözəl bunun bəyanı var, çıxışı var. Deyir, bunu görən kimi dərhal moizəni saxladı, tərk elədi. Dedi ki, görürəm ki, qorxuram ki, qırur gətirsin mənə bu şan şöhrət, cəmaatın bu qədər tərifi. Görsən halına diqqətli olan insan hətta dini fəaliyyətdə halına zərbə vurursa, görür ki bunun mənəvi vəziyyətinə ziyan vurursa, özündən razılıq gətirsə ondan da imtina eləyir. Görün nə qədər bunun üçün önəmlidir ki, mən hansı mənəvi vəziyyətdeyim. Amma biz gündə nəcis də bunun haqqında düşünürük. O qədər başımız qarışıq, 50 il necə keçir bilmirik. Gəl dükan açırıq, gəl bazar açırıq, gəl nəhə nə, iş də bitib dükanmır ki ev satırıq, ev alırıq, bu gün ev axtarırıq, bir gün ə, evimizi satırıq, bir gün kredit götürürük, bir gün onu qaytarırıq, bir gün elə bax belə belə işlər, belə belə işlər. Amma əsas məsələ ki, mənim vəziyyətim, halım necədir, onu yaddan çıxardırıq, onu unuduruq. Öz halımızdan gələk xəbərdar olaq. Və mənim sözümün pul asəsi budur ki, qormalı olduğumuz hallardan biri də şadlıq halıdır, sevinç halıdır o hal ki biz həmişə diqqətli olmalıyıq ki ruhumuzda o halı saxlaq, boşadlıq halıdır, sevinç alıdır. Ruhumuz bir an sevincdən məhrum olmamalıdır. Ruh sevinclə yaşayır, çatdıqla yaşayır. Biz yaşayırıq, işləyirik, qonaq gedirik, dostlarla otururuq, amma diqqətimiz nə də olmalıdı? Bunda olmalıdı ki ruhumuzdan sevinç halı çıxmasın, sevinç halını əlindən verməyək. Qutsan gənclərin enerjisi çoxdur. Onlar enerjilərini müxtəlif yerə sərf eləyir, ruhlarını yorur amma hiss eləmir. Gənclikdə diqqətli olun, cavanlıqda. Diqqət eləyin ki, həmişə yalançı sevincdən qatsın. Yalançı sevincdən, ani sevinç, köksüz, ruhsuz sevinç ondan qatsın. Gənclərimizə tövsiyə edirəm ki, həmişə ruhu dərin sevincə mariq olsun. Həmişə ürəklərində bir pozitiv bir hal olsun. Müsbət bir enerji ilə dolu olsunlar insanlar, gənclər o sevinci əldən verməsinlər. Yalançı sevinclə qərq olub onu itirməsinlər. Bir zərrə, oturun diqqət eləyin gün ərzində. Qəm ürəyinizə doldu, o zaman diqqət eləyin. Ki, nəsə azald ürəyimdə. O zaman həkimə müraciət eləyin. Həkim nədir? Həkim birincisi Quran-ı Kərimdir. O Quran ki bizim hamımızın evimizdə var, o Quran-ı Kərimi insan gerəy Gündə nəsə dəfə ona müraciət etəssin. Gördün ki, sevincin azalır, bir az götür Quran oxu, o qədər oxu ki, qışatlıq qaytsın ruhuna. Gözləmə ki, ruh bərbad olandan sonra onu təmir edilsən, bəzən mümkün də olmur. Cərrahi müdaxilə lazım olur. Alınmır. Quran şəfadır. Allah özü buyurur. Allahın kitabında da ki, çı Quran şəfadır. Sadaqallahul aliyl azimdir. Yəni Allah düz deyir. Sadaqallahul aliyl azim mənası budur. Yəni Allah düz deyir. Allahın sözü düzdür. Allahın sözünə inanmışıqsa Allah buyurur Quran qəlblərin şəfasıdır. Qurandan ayrılmayın. Hər gün Quranla ünsiyyətiniz olsun. İmam Səccad (ə.s.) buyurur: "Dünyanın bütün insanları ölsələr, Quran mənimlə olsa mən tənhalıq hiss etməyərəm." Quran yaxşı həmsöhbətdir. Ruhun sevincinin təminatçısıdır. Ruh Qurandan sevinç alır. Ruhla Quran arasında gizli bir əlaqə var. Şadlığı şadlığı qaytaran, şadlığı qoruyan ikinci amil nədir? Mən qısa deyib keçirəm üstündən hamısının. İkinci dərman mən sizə elə bil ki, nüxsə yazıram, resept. O da özüm bir öz bildiyimdən yox, oxuduğumdan, yəni deməyin ki bu falan kəsin yazdığıdır. Bu dinin bizə təqdim elədiyi reseptdir. Bunlar hamısı hədislərdə, ayələrdə qeyd olunan məsələdir. Onlara istinadən yazıram, deyirəm. İkincisi istighfardır. Əstağfirullahə rabbi və ətubu ilə. Bu zikri təkrar eləyin. Bir qədər təkrar eləyin, görəcəksiniz ki, insanın ruhunda sevinç yaradır. Əl -əl Ələllə salam bilir ki, ruhdan gözəl ətir qalxır. Əstəğfirullah, Rabbim, və tövə ilə. Gördünüz ki, qəm var ürəyinizdə, bu zikri deməyə başladınız. Yəni ilah üzr istəyirəm səndən. Mələklər də təəccüblənir ki, axı bu pis iş görməyib, nəyə görə bu üzr istəyir? Bu da cavab verir ki, mən pis iş görmüşəm yəqin ki, qəm gəlib ürəyimə. Qəm nədir? Nəyinsə qaynağı var. Dadamın ürəyində gərək qəm olmasın. Bu qəm hardandır? Ondan istighfar edirəm davamlı istiqbar edəndə insanın qalbi sevinclə dolur. Bu da bir dərmandır. Başqa bir dərman hadisə də var. Həzrət Adəm qəmginləşmişdi. Cəbrayil aləysəlam nazil oldu. Dedi sənə nə olub? Deyirəm rəhmət qəm çöküb. Dedi bu zikri təkrarlay ilə la havla və la quvvəta illə billahil aliyl azim. Bu zikri təkrar-təkrar deyən. Yəni sevincin üstündə əsasən gərək Sevinç belə bir şeydir. Ruhun o bir barometr kimidir, ruhun vəziyyətini göstərir. Sevinç azalanda, görək deyəsən ki, görəsən nə oldu? Tez o haldan uzaqlaşasan, dərhal yerində tədbir görəsən yerində. Gözləməyəsən ki, ruh xarab olsun. Dərhal o qəm ki gəldi, desən, mən nə edim ki, bu qəmdən uzaqlaşım? Təbii ki, yenə deyirəm, mənəvi qəmi nəzərdə tutmuram. Onun ətraflı danışmışıq, təkrar eləmək istəmirəm, vaxt getməsin. Müxtəlif maddi qəmlərdən danışıram. Qəm dolan kimi ürəyə gərək tədbir tökəsən, Allahın xoşu gəlmir qəmli ürəkdən. Yəni dəyərsiz şeyə görə qəmlənən ürəkdən. Allahın xoşu gəlir Əla qəmləri rəyə daxil eləyəsən ki, o qəm sənə acılıq yox, sevinc gətirsin. Qəm də olanda belə qəm. Mən ona demirəm ki, onun adı qəmdir, özü həqiqətdə sevincdir. Keçən dəfə də deyirik, qəmdən uzaqlaşmaq üçün qəmi gətirən amillərdən uzaqlaşmalıyıq. Biri nə idi? Dünya məhəbbəti, biri həsəd idi. Biri nə idi? Məqam istəyi idi və s. bu kimi məsələlər. İndi isə əlajları deyirik. Əlajları bir-ikisini içir şəklində dedim. Allahı yad eləmək qəm ürəkdən uzaqlaşdırar. Ya men ismi hu şifə və zikruhu dəva və taatuhu qina. Dir ey o kəs ki, onun adı şəfadır. Zikri dərmandır və ona itayət ehtiyacsızlığı gətirir. Yəni qəlb şəfa tapsın zikirlə qəlb şad olsun sonra itaat elə görənə nəticə görürsən. İçir qəlbə şəfa verir. Şəfalı qəlblə ibadət elə görənə təsiri var. Əlləzîne yazkurûna llâha qiyâmen və qu'ûdan bir cizikləyir Allahi. Qəlb ki təmizlənir, şəfa tapır. Sonra buyurur və yətəfakkarûna fi xalqis semâvâti vəl-ard. Sağlam qəlblə düşün, bu düşüncə səni məqsədə çatdıracaq. Rəbbena mâ xaləqtə hâzâ bâtıla. İlâhî sən bunu boşu boşuna yaratamısan. Hamı baxır görür axı göyləri. Hamı görür. Buyurur ki, zikr eləyir, Allah zikri ilə ürəyini təmizləyir, qalbi şad olur. Şad qəlblə düşün, onda hamının gördüyü həqiqətlər səni əsl hədəfə çatdıracaq. Əsl məqsədə çatdıracaq. Gərək qəlb şəfa tapsın ki, düşüncə düz istiqamətdə getsin. Qəlb şad olmasa düşüncə düz istiqamətə getməyəcək. Gördüyün şeyi görəcəksən, amma diqqət eləməyəcəksən. Güya məsələn o ariflər nədən gedib Allahı tapır ki? Elə bizim gördüyümüz o mənzərələrdən. Sadəcə qəlb o qədər təmizdir ki, bir mənzərəni aparır düz hədəfə bağlayır. O hədəflə əlaqələndirir. Bizi ki bir dərman kimidir, gərək onu hər gün qəbul eləyəsən. Bizim Son söhbətimiz də şadlıq mövzusunda. Biz kixsi qardaşlıq kimi deyirəm və duylun ki özüm də buna əməl edə bilim ki halımız haqqında biraz ehtiyatlı olaq. Halımızı görək. Halımıza diqqətli olaq. Halımız xarab olanda tez əlacaq daraq tapaq. Elə məqsədlər seçə həyatdakı olaraq qovuşaq. Elə şeylərə qəmlənək ki, onlar əbədidir, daimidir. O kiçici məqsədlərə görə qəmlənməyək. Biz həyatda hədəflərimizi müəyyən eləyəndə çalışaq əsas hədəflərimiz nə olsun? O hədəflər ki, onlara çatmaq mümkündür. Yəni qeytsiz şəkilsiz çatacaqsan. Bu hədəfləri seçək. Məsələn deyə, bəzi hədəflər var ki, biz həyatda onları seçirik, amma ola bilər olsun, ola bilər olmasın. Allah məsləhət bilməyə bilər. Allahın peyğəmbərindən üstün adam yox idi. Məscidül İcabə Mədinədə var. Mədinədə belə bir məscid var. Həzrət Peyğəmbər orada doğuladı, bir neçə hədisət istədi. Birini Allah qəbul eləmədi. Dedi məsləhətdir. Peyğəmbərdən oyan adam yoxdur. Dedi ki, ilahi, məndən sonra ümmətimin içində ixtilaf olmasın. O qədər ümmətini sevirdi ki, ixtilaf olmasın. Allah dedi ki, Yəni ki bu mümkün olmayacaq. Sən də istəsən mümkün olmayacaq. Bu ixtilaf qaçılmazdır. Bəzi hədəflər var ki, biz istəyirik o mümkün də olsun, mümkün də olmasın. Amma bəzi hədəflər var ki, biz istəsək mümkün deyil olmasın. Bax o hədəfləri siz həyatda özünüzsüz. Bəzən əksinə biz bəzi şeyləri istəyirik, Allah özü bizim əlimizdən alır. Çünki o istəklər bizə məna olur. Elə şeylərə könül bağlamayaq ki, onlara çata da bilərik, çatmaya da bilərik. Əmmar can verəndə Allah elə salam başının üstünə gəlir, dünyanın xassiyyətindən danışır. Ağlıya ağla deyir: "Ey dünya, kimləri ki mən çox istədim, hədəf onları hədəf aldı. Bunları mənim əlimdən aldı. Bəzən belə bağlılıqlar var ki, Allah müsbət də bağlılıqlar vurur, amma bəzi şeylər var, bəzi hədəflər var ki, onları istəsən Allah deyə bilməz məsləhətdir. Sən istəsən Allah tədici məsləhətdir. Məsələn, Allah'a yaxın olmaq istəyirəm. İlahi mənə kömək elə sənə yaxın olum. Allah demir yox, məsləhətdir. Mənə yaxın olmaq məsləhətdir. Bunu bir sür şey mümkündür. Bu hədəfi istəsən çatmamaq mümkün deyil. Bu hədəfdə mütləq Allahın məsləhəti var. Sanki deyirsən Allahım mən sənə yaxın olmaq istəyirəm, şadlığın düsturlarını deyirəm. Allah da deyir ki, bəli, əhsan sənə ki indi gəldin mətləbin üstünə. O şey çünki onu yara onun üçün yarabmışsan, onu istəyirsən məndən. Və ya xodda hidayət istəyi. Məsələn mən ilah istəyirəm, ihdinə sıratəl müstəqim. Allah deyir, məsləhətdirsən hidayət alası. Biləşik şey ola bilmər. İhdinə sıratəl müstəqim hidayət istəyirsənsə Allah da deyir, bu elə sənin yaradılışının hədəfidir. Əlləzi xələqə, əlləzi əəta kullə şeyin xalqəhu, summa hədə. Allah o cəstici hər şeyi yaratdı, sonra hidayət elədi. O hədəflər ki Biz onlara çata da bilərik, çatmaya da bilərik. Məsləhət ola da bilər, olmaya da bilər. Onlara çox könül bağlamayaq. Bax mən sizə yolları deyirəm. O məqsədlər ki, onlar həmişə məsləhətdir. O məqsədlərə bağlanaq. O məqsədlərə yönələk ki, onda qəlbimiz sevincdə olsun, şad olsun. İmam zaman əleyhissəlamın o qədər bu duanı eləyirü, amma adiləşib biz üçün. İlah İmam zamanı bizdən razı elə, belə dəylərir. İndi bu dua həmişə məsləhətdir. Həmişə məsləhətdir. İnsan bunu istəyərsə, bu hədəf üçün çalışarsa, ürəyində sevinc sevinc olar. Amma bəzi hədəflər var, onlara bağlanırıb bəzən çatırıb, bəzən çatmır. Biz arzu eləsək İmam zaman bizdən razı olsun, o lütf eləyəcək. İmamların işinin adı budur. Aytdı lan Mərəşi Necefi yatdı yuxuda bir şey gördü oyandı dedi ki şəhri yaratdı şair tanıyırsınız şəhriyarın da cavan vaxtları imiş dedilər bəli tanıyırıq plan yerdə yaşırdı onu çağırım mənim yanıma şəhriyar gəldi həmin o məhəmməd üçün şəhriyar bizim dahi şairimiz gəldi deyir içəri daxil oldu belə bu içəri daxil olan kimi mərəçi necəfi şeir oxudu əli ey Humayir Rəhmət, to çi ayət-i xudara onun şeiridir. Bu təəccüblə baxır. Gəldi oturdu. Dedi bu şeirin müəllifi sensən dedi, "Bəli." Dedi, "Amma bu şeiri gecə yazmışam, heç kəs oxumamışam bunu. Gecə yazmışam, indi səhər dağılıb sən məni çağırmısan. Heç kəs bilmir, bir özüm bilirəm, bir Allaha bəllidir." Dedi, "Yatdım, yuxu gördüm. Ələyləssalamın yanında məclisdir, şairləri çağırırlar. Ələyləssalam deyib, "Bizim şair yarımızı çağırın." Dirsən gəlib daxil olursan məclisə bu şeiri oxuyursan, Ərəliyyə salam bəyanıb. Ərəliyyə salam o kəslərdən deyir ki, tərifə ehtiyacı olsun. Onları tərifləməyə bizim ehtiyacımız var. Nə üçün bu misalı çəkdim? Balaca istək, balaca onların yolunda addın, gəlir hara çatdırır adamı, bir beyt şeirə deyir ki, bizim şair yarımızı çağırın. Dey gördüm şairlər içində sənin xüsusi bir məqamın var. İnsan bak böyle şeyleri ya. bu arzunun özünün bir müspet təsiri var. Çünkü inayet edirlər, bu arzuya göre lütf edirlər, nəzər edirlər. Bu böyle şeylere bağlı. İnsan hädistə var müminler neye sevinir? Və nişatən fihuda, hidayetine sevinir. Sevinci hidayet dedi. Məsələn, məsələn deyir ki, bilmirəm necə eləyim, ilahi mənə yol göster. Allah da ona vəzifəsini başa salır. Elə ki, başa düştü ne inemeldi sevinir. Rəşad olur. qəlbi sevinir. Vəzifəsini bilmədən sevinir. Mən sözümü yekunlaşdırıram. Hədislərdə var ki, mömin hər səhər sevinclisində yuxudan oyanır. Niyə görə? Yəni gününü sevinclə başlayır. Deyir, hər gecə gecə ibadəti ilə məşğul olur. Bunu bir dəfə təcrübə eləyin. 1 ay, 1 ay, mümkünsə səhərdən 1 yarım saat qabaq, 20 dəqiqə qabaq gecə ibadəti eləyin, mümkünsə. Görün ki, həmin günün nə qədər sevinci var. Həmin gün nə qədər şadlıq içində yaşayırsınız. Biz el eşidirik, deyirik ki, şeytan dərhal Moizənin elçində qulağımıza təqlid eləyir. Sənnidir bu. Sənə aydın hansı ilə. Gecə namazı nədir? Vacibə güclə qılırsan. Olla da xarab olur. Olla el dərhal heç qoymur burdan çıxır. O danışdıqca deyir, hə, bu qulağın balı mənim deyil. Bu məsələn Ayətullah Nuri Həmdaniyə aiddir. Bu mənə aiddir. Amma insan ibadət sevincin amili olaraq Hadislərdə qeyd olunur ki, gecənin ibadəti insan ruhuna sevinç verir, şadlıq bəxş edir. İnsan sevinclə oyanır gecə ibadətlə məşğuldusa. Dünya amillərindən salih həyat yoldaşı insanın sevinç camilidir. İnsan mətlə ailədə e, elə bir mühit olsun ki, ona şadlıq versin. Həyat yoldaşları bir-bir üçün sevinç camili olsun. Salih övlad. İnsan övladına baxsın, əməlinə sevinsin, yaxşı əməl sahib olsun. Bu sevin camilidir. Salih övlad, mömin övlad, yaxşı əməl sahibi olan övlad. Başqa bir şey mömin qardaşlarım görüşünə getməkdir. Bu sevin camilidir. Möminlər bir-birinə görüşməkdən sevinirlər. Təkəbbürlü insanlar sevinmir. Nurani insanlar bir-birini görəndə sevinir. Ona görə də gününüzün bir hissəsini görüşə ayırın. Mömin qardaşlarızla görüşə ayırın bir-birinizlə oturun, danışın, qəlbləriniz dirilsin və mümkündüsə hər oturduğunuz məclisdə bizdən də bir söz danışın. Demirəm bütün günü. Başqa şeylər də danışın. Amma bir hədis də olsa bizdən deyin və bir-birinizin görüşünə sevinin, şad olun. Və son olaraq bunu deyim, biz inşallah Həcc ziyarətinə yollanacağıq. Bu da məndən bir hədiyyə olsun sizlər üçün. Fərislər insanın bir tükənməyən qəmi var. O qəm şirin qəmdir, amma bəzən insan taqətsizdir. O qəma təzə bilmir. O qəm nədir? Mövləvinin bir qəzəli var fars dilindədir. Cəlaləddin Rumi 5 nəznə ki, hekayət mikanad. Az judayə ha şikayət mikanad. Dir nəyə qulağız ki, ney, ney şikayət eləyir. Nədən? Ayrılıqdan hekayət eləyir. Yəni nədir bu? Ney o həmin o qəlbin halıdır. İnsan mənbəsindən ayrı düşüb bura gəlib. Allahından ayrı düşüb bura gəlir. Bu bir irfanın nöqtədir. Ona görə də insanın ürəyində həmişə ona qovuşmaq həsrəti var. Bu qəm çox şirin qəmdir. Çox şirin qəmdir. Gözəl bir qəmdir. Amma bəzən bitab olur insan, dözümsüz hala gəlir çatır. Bu qəm şirin olması ilə bərabər ürəyinə dağ çəkir. Onun yolu nədir? Dillər ki, Allah yer üzündə insanlar qərar verib Vəcullahdılar. Allahın cəmalını onlarda seyr edə bilərsən. Onlar kimdir? Onlar məsumlardır. Onların görüşünə gedin. Gedirdilər, imamları görürdülər. O qəm birə sən girdi. İndiki biz onları görə bilmirik. Gözümüzdən qeybdədir. Deyir, gedin qəbrlərinin ziyarətinə. Məşhed ziyarətində, Kərbəla ziyarətində, Mədinə ziyarətində G girirsən İmam Rızanın hərəmindən çıxırsan, görürsən, bunu hamı təsdiq edə bilər. Ürəyində bir qəribə dərin bir sevinç var. Onların qəbrlərinin ziyarətinə və ya hoxda alimlərin, təqvalı alimlərin görüşünə gedin. Onlarla oturun, danışın, görüşün. O sevinç gətirir insana. Qəmi insanın qəlbindən aparır. Və insan bax bu son sözümdür və bir hədis deyib sözümü yekunlaşdırıram. Bu deyəcəyim hədis budur. İnsan bir yerə çatsa ki, qəlbini İmamın qəlbinə bağlasa, onda doğurdan da Onun sevinci də, qəmi də elə eyni sevincdir. Onun işləri düzəlir. Əbubəsir gəldi İmam Sadiq əleyhissalamın yanına dedi: "Cül tufəda ki sənə fəda olun, belə müraciət elədilər. Qurban sənə, biz deyirik, sənə qurban olum. İmamlara belə müraciət eləyin. Dedi: "Sənə qurban olum, sənə fəda olun. Hərdən ürəyimə qəm gəlir, səbəbini bilmirəm." İmam Sadiq əleyhissalam buyurdu ki: "Sizin qəlblərimiz bizim qəlbimizə bağlıdır. Bizim qəlbimizə bəzən sevinç, bəzən qəm daxil olur. Bizim qəmlənməyimiz görə siz qəmglənirsiniz, bizim şadlığımıza görə siz sevinirsiniz, siz çadı olursunuz. Ondan sonra buyurdu ki, çünki sizlən biz Allahın nurundanıq. Bax belə dedi, hədiyyədir sizin üçün. Sizlən biz eyni nurdanıq, Allah nurundanıq. Sizlən bizim gilimiz, torpağımız birdir. Sizlən biz belə buyurdu İmam Sadiq əleyhissalam. Səva, yəni eyni şeydir. Bizlən sizin fərqiniz yoxdur. Yəni biz siz bizə bağlısınız. Bir həqiqəti biz bir həqiqət. Bir nəfər də İmam Sadiq əleyhissalamın yanında salavat dedi. Dedi ki, Allahın salamı olsun peyğəmbərə və onun əhl-i beytinə. İmam dedi ki, belə salavat niyə deyirsən? dinən ailəsinə, biz necə salavat deyirik və ali. Bu və əhləbeyt idi idi, əhləbeyt idi. Dedi ki, ailəsinə dedi. Dedi axı nə fərqi var? Dedi əhləbeyt deyəndə evin əhli nəzərdə tutulur. Bu 5 nəfər. Peyğəmbər. Düzdür, bəzi anlamda hamısına aid eləmək olar. Amma salavatda ki, ali deyilir, o bütün 12 imamə aid olur hamımıza. Əhləbeyt isə o evin içində beyt əhlidir, ev əhlidir. Yəni peygamber həzrəti Ali, xanım Zəhra, İmam Həsən, İmam Hüseyn. Amma ali deyəndə bizim hamımıza aid olur. Ondan sonra bir sözü idi ki, bax bu doğrudan da hamımızın müjdədir. Ali deyəndə həm onlara, həm biz imamlara, həm sizə aid olur. Salavatın sizə də aidiyyəti var. O ki deyirsən, Allahumə salla ala Muhammədin və ali Muhamməd peyğəmbərin ailəsinə və siz bizim tərəfdarlarımıza şamil olur. Yəni sizlə biz bir həqiqəti, insan bir yerə gedib çatarsa ki, Əhləbeytin qəlbinə qəlbini bağlayar, o zaman onun sevinci də, şadlığı da insan üçün bir fərəh mənbəyi olar, bir e, e, belə deyək də, enerji mənbəyi olar. İnsan onun çündə görək öz qəlbiylə məsumların qəlbi arasında bir uyğunluq yaransın. O hala çatanda insan doğrudan da həqiqi mənada xoşbəxt olur. Allah bizi Əhləbeytdən ayırsa